Ölkə ərazisində gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Nazirlikdən verilən məlumata görə Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə bu gün axşam saatlarından başlayaraq iyulun 4-ü səhərədək ölkə ərazisində hava şəraitinin qeyri sabit keçəcəyi, güclü külək əsəcəyi proqnozlaşdırılır. Bundan əlavə əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı və dolu düşəcəyi gözlənilir. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək güclü küləkli və əlverişsiz hava şəraitinin o cümlədən ildırıma səbəb ola biləcəyi təhlükədən qorunmaq üçün diqqətli olmağı və müvafiq təhlükəsizlik qaydalarına ciddi əməl etməyi tövsiyə edir. Həmçinin güclü külək zamanı xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq yanğın təhlükəsizlik qaydalarına ciddi riayət edilməsi tövsiyə olunur.